Salam sınaqlardan birinin daha izahına baxırıq. Birinci sualda deyir ki, şəkildə tozcuq dənəsinin əmələ gəlmə prosesi göstərilmişdir. Buna əsasən hansı proses zamanı genetik müxtəliflik yarana bilər? Genetik müxtəliflik yaranır meyus prosesində və bitkilərdə də rüşeym kisəsi və yaxud da tozcuq dənəciyi əmələ gəldikdə ilk öncə meyus prosesi, ardınca mitoz prosesi gedir. Deməli, burada da birinci bölünmədə ana tozcuq hüceyrəsinin meyus keçirməsi zamanı profaza 1 mərhələsində xüsusilə əgər krosingover gedibsə, burada genetik müxtəliflik yaranmış olur. Biz axtarırıq meyoz prosesini və ikinci bölünmədə görürük ki, bir ana tozcuq hüceyrəsi meyoz ilə 4 dənə mikrospor əmələ gətirib. Əgər bu yumurta hüceyrədə olsaydı, o zaman makrospor olacaqdı. Biri daha iri, üçü isə daha xırda olacaqdı. Burada isə hər dördü eyni quruluşda, eyni ölçüdədirlər və bunlar da mikrosporlar adlanırlar. Deməli, biz axtarırdıq meyozun getdiyi hissəni, bu da ikinci ilə göstərilib, cavabımız olur B variantı. 2-də deyir, üzgəzlərinin cəmi 64 olan xanı balığında tək üzgəzləri, cüt üzgəz, ürək kameralarını tapmalıyıq və sonra da onların fərqini hesablamalıyıq. Xanı balığı üçün bilirik ki, belə bir istisna var. Onun bel üzgəci tək üzgəcidir, amma say olaraq 2-dir. 2 döş, 2 qarın üzgəci, bunlar 4 dənə cüt üzgəclərdilər. Üstə gəlirik. 2 dənə bel, 1 quyruq, 1 dənə də anal üzgəci və yaxud da buna quyruq altı üzgəci də deyilir. 4 dənə də bunlar, cəmi 8 dənə üzgəc var. Amma deməli 4-ü cüt sayda olanlar, 4-ü isə tək sayda olanlardır. Digər balıqlarda isə bel üzgəci elə 1 dənə götürülür və onlarda tək üzgəclər 3 dənə hesablanır. İndi bizə deyir ki, bütün üzgəclərin cəmi 64-dür. Bir balıqda 8 dənədirsə, 64-ü neçə balığa uyğun gəlir? 64-ü bölürük 8-ə. Tapırıq ki, bizdə elə 8 dənə balıq var. Və bizdən bu balıqlardakı tək üzgəclərin cəmini istəyir. Tək üzgəclər dedi ki, xanı balığı olduğu üçün 4 dənədir. 4 dəfə 8 bura elədi, 32. Aşağıda isə ürək kameralarının cəmini istəyir. Balıqlarda ürək 2 kameralı, bir qulaqcıq, bir mədəcikdən ibarətdir. Cəmi 8 balığımız var, hərəsində də 2 kamera, burada elədi 8 dəfə 2, 16. İndi bizdən X ilə Y-in fərqini istəyir. X 32-dir, Y 16-dır. Bunların da fərqi yenə 16 olacaq. 3-də doğru mülahizəni müəyyən edin deyir. Bir variantına baxırıq ki, pişiklərdə ifrazat sisteminə böyrəklər aiddir. Bəli, artıq onurğalı heyvanlarda biz hamısı üçün böyrəklər deməli ifrazat sisteminə aid bir orqandır deyə bilərik. Pişikdə məməllər sinfinin nümayəndəsidir, yəni onurğalı heyvandır. Gəldik 4-dən. Bir hüceyrəli eukaryotlar və bakteriyalarda ortaqdır deyə soruşulur. Bir hüceyrəli eukaryot olaraq məsəl üçün götürək amöbü evklenanı, yəni birini belə nəzərimizdə saxlayaq və onu bakteriyalarla müqayisə edək. Deyir mitoxondriya bunlarda ortaqdırmı? Ümumiyyətlə mitoxondriya iki membranlı orqanoiddir və biz bilirik ki, bakteriyalarda heç bir membranlı orqanoid yoxdur. Yəni, mitoxondriyanı bakteriyalara aid edə bilmərik. Bunu çıxdıq. Plazmid. Plazmidi biz bakteriyalarda görürük. Deməli, plazmid halqa şəkilli DNT-dir və bu xromosomdan kənar yerləşir. Xromosomdan əlavə olaraq kənarda halqa şəklində bir DNT-yə də sahibdirlər ki, bunlar adlanır plazmid. Bu da sadəcə bakteriyaya aid oldu. Ribosom. Ribosom üçün biz universal orqanoid sözündən istifadə edirik. Yəni, bütün canlı hüceyrələrdə, bütün aləmlərin canlı hüceyrələrində ribosoma təsadüf edilir və nükleyen turşuları da eyni şəkildə hər canlının özünə məxsus nükleyen turşusu olmalıdır. 3-4 ortaq götürülə bilər. 5-ci sualda yer kökü bitkisinin yerləşdiyi mənşə mərkəzinin faizi neçədir deyə soruşulur. Yer kökünün mənşə mərkəzi Cənub-Qərbi Asiya mərkəzidir və burada Azərbaycanın da daxil olduğu mərkəzdir. Faiz etibarı ilə də 14% təşkil edir. Yer kökündən başqa nə var burada? Var deməli, buğda, üzüm, daha sonra yemiş, bu kimi bitkilərin mərkəzi olacaq. 6-cı sualda verilmiş 2 adenin nükleotidinin